Psixologiya Elmi Tədqiqat İnstitutu və Narınç Psixologiya Mərkəzinin birgə təşkil etdiyi daha bir konfransda sizlərlə bərabərik. Bugün bütün sahalarda inkişaf gedir, eləcə də psixologiya sahəsində və psixologiya sahəsində yeni çağırışlar var və yeni çağırışlara adekvat cavab vermək lazımdır. Və o çağırışlardan biri də psixologiyanın texnologiya ilə inteqrasiya olunmasıdır. Nur müəllim qeyd etdi, həcm çox böyükdür, həm uşaqların sayı, eyni zamanda uşaqlara düşən, məktəbə düşən psixoloqların sayının azlığı, onların məhdud olmağı. Təbii ki, bunların işinin daha da asanlaşdırılması üçün təqdim olunacaq və barəsində danışılacaq cihazların çox böyük rolu və önəmi var. Mən əminəm ki, Psixoloji Elmi Tədqiqat İnstitutu, Narınc Psixoloji Mərkəzi və digər tərəfdaşların dəstəyi ilə bu layihə də uğurla həyata keçəcək və Respublikada geniş şəkildə yayılacaqdır. Bu cihazların geniş tətbiqi əhali qruplarına çox böyük psixoloji yardım göstərməkdə. Yəni, bu diqqət yayınıqlığı bütün yaş qruplarında yayılan bir problemlərdir. Ona görə mən düşünürəm ki, bu çox geniş tətbiq olunacaq. Narınc xanım, sizin dediyiniz kimi dünya praktikasında artıq 15 ildir bu istifadə olunur, Azərbaycanda yeni olacaq. Bütün yeniliklər bir mənalı qarşılanmır ilk öncə, amma ümid edirəm ki, bu tez bir zamanda daha geniş əhali kütləsini əhatə eləyəcək. Effekt aldıqca müraciətlərin sayı artacaq. İnsanda bir müdafiə mexanizmi vardır. Qorxunu görən vaxtı ya savaşır, ya da qaçır. İki müdafiə bizim mexanizmimiz var. Bir şeyi görəndə ya savaşacaq, ya qaçacaq. Ya aparatı görənlər ya qaçır, ya da savaşır. Hələ ki, o mərhələyə keçiddədir. Yəni, hələ ki, insanlar aparatlarla müalicəyə çox qəribə yanaşır. Və çox sevinirəm ki, bizim doğrudan da artıq aparatlarımızı 2 il yaxında tətbiq edirik və çox gözəl geri bildirimlər alırıq.